Bu günkü dərsimizdə sizinlə ingilis dilində olmazsa olmazlar olan şəxs əvəzliklərini və əmizar hissələri ilə öyrənəcəyik. İngilis dilində ümiyyətlə bu gün öyrənəcəklərimiz çox faydalıdır. Yəni danışıqda çox istifadə olunur. Hətta burada bu lövhədə gördüyünüz, hal-hazırda gördüyünüz ingilis dilində ən çox istifadə olunan sözlər siyahısı var. Həmin siyahıda ilk 30 söz sırasında qərarlaşıb. Yəni dildə ən çox istifadə olunan 30 sözün siyahısında Bu gün öyrənəcəyimiz sözlər, hissəciklər hamısı qərarlaşıb. Deməli, şəxs əvəzlikləri necə Azərbaycan dilində, eyniylə də ingilis dilində? I mən, you sən, he, she, it hər üç o deməkdir. Sadəcə bu kişi cinsi, bu qadın cinsi, bu cansızlar və heyvanları göstərir. We biz, you siz, they onlar. Bunlar bizim şəxs əvəzliklərimizdir. Cümlələrdə istifadə edib az sonra göstərəcəyik bunları. Hər dənəcə istifadə olunur. Və bir də MSR hissəciklərinin istifadə olunur. Birinci şəxs təkdə, yəni I ilə M işlənir. Bir də üçüncü şəxs təkdə iziçlər. Qalan bütün hallarda hamsında ar işlənir. Baxın, həm Yunan, həm Wu ilə, həm də De ilə ar işlənir. İndi sizə görə cümlələrdə necə olur bu? Danışarkən nə işimizə yarayır bu öyrəndiklərimiz? Hansı cümlələri qura bilərik bunlar vasitəsilə? Bizə əsas maraqlı olan hissəsi Ay, həstə. Cümlələr öyrənərkən ümumiyyətlə 3 modul öyrənəcəyik. Eyni anda həm təsdiq cümlələri, həm eyni cümlənin inkarını necə eləyə bilərik, əksini necə deyə bilərik, həm də sual cümlələri, yəni sual necə verə bilərik. Yəni bir güllə ilə 3 dənə dəvşan vurmuş olacağıq. Başla indi birinciyə. I am Arif. Mən Arifəm. Sual verəndə bu am hissəciyi, tobinin hissəciyi qarşıya keçir, cümlənin əvvəlinə keçir. Şəxs əvəzliyindən əvələ keçmiş olur. Am I Arif? Mən Arifəmmi? Belə bu şəkildə sual verə bilərsiz. I am not Arif. Mən Arif deyiləm. İnkar isə not hissəciyi vasitəsilə gördüyünüz bu not hissəciyi vasitəsilə düzəlir. Eynilə ikinci şahsdə də eyni şeyləri edirik. You are aktiv, sən akivsən. Are you aktiv, sən akivsənmi? You are not aktiv, sən akiv değilsən. Eynisini üçüncü şəxslə də istifadə edə bilər. He is Arzu, he is not Arzu, Varzu deyil. Is he Arzu? O Arzudurmu? Burda gördüyünüz bu Ariflin, Akifin, Arjunun yerinə bu gördüyünüz sözlərlə də yazıb fərqli cümlələr qura bilərsiz. Məsələn, həmən kişi deməkdir woman, qadındır. Student tələbə, teacher müəllim, doctor həkim, lawyer hüquqşünas, fine yaxşı, bad pis, bored can sıxılmış mənasında, darıxır mənasındadır. Hungry ac, thirsty susamış, tired yorğun. Məsələn, demək istəyirsinizsə ki, mən yaxşıyam deyə bilərsiniz ki, I am fine. Vaxt u sual verə bilərsiniz qarşınızdakına ki, sən yaxşısan? O zaman deyirsiz ki, are you fine? Sən yaxşısanmı? Sonra məsəl üçün demək istəyirsinizsə ki, o acıb deyirsiz ki, he is hungry. Məsələn, burada gördüyünüz sözləri, sözləri, burada gördüyünüz adların əvəzinə qoyub istifadə edib çoxlu-çoxlu məşq eləyə bilərsiniz. Məsələn deyirsiz ki, i am bored. Mən darıxıram, məsəl üçün, canım sıxılır o mənada. Vaxt u qarşınızdakına bunu sual verə bilərsiniz. Vaxt u deyə bilərsiniz ki, i am bad. Məsəl üçün mən pisəm. Və yaxud deyə bilərsiz ki, I am not bad. Pis deyiləm. Yəni yaxşıyam yəni, mənasında verir bu hərsinin. Ya burada gördüyünüz sözləri, burada gördüyünüz adların əvəzinə qoyub çoxlu-çoxlu məşq eləyə bilərsiniz. Dil öyrənmək üçün ümumiyyətlə çoxlu-çoxlu məşq eləmək lazımdır. Çoxlu-çoxlu, çoxlu-çoxlu dayanmadan təkrər-təkrar məşqliyin, o zaman alınacaq. Videonun aşağısında quraşdırdığınız cümlələrdən yaza bilərsiniz. Ümumiyyətlə nə suallarınız olsa, videonun aşağısına, rəylər bölməsinə yaza bilərsiz.